Dünyanın ən əhəmiyyətli və gözlənilən tədbirlərdən biri hesab edilən BMT-nin Sivilizasiyalar Alyansının 7-ci Bakı Qlobal Forumuna dünyanın 147 ölkəsindən 4000-dən artıq nümayəndə qatıldı. Forumda BMT-nin Sivilizasiyalar Alyansının dostlar qrupuna daxil olan ölkələrin dövlət və hökumət başçıları, xarici işlər nazirləri və digər yüksək səviyyəli hökumət rəsmiləri, beynəlxalq təşkilatların rəhbər heyətləri, dini liderlər, müxtəlif sahələr üzrə ekspertlər, qeyri-hökumət və vətəndaş cəmiyyəti, biznes dairələri və kütləvi informasiya vasitələrinin nümayəndələri təmsil olundu. İnklüziv cəmiyyətdə birgə yaşayış, çağırış və məqsəd adı altında keçirilən forum gənclər tədbiri ilə start götürdü. İştirakçılar gəncləri narahat edən məsələləri müzakirə etməklə cəmiyyətdə mühüm yer qazanması üçün onlara böyük imkan və səlahiyyətlərin verilməsinin əhəmiyyətini vurğuladılar. Fikrimcə, bu forum fərqli baxışlı insanları bir araya gətirərək müxtəlif problemləri müzakirə etmək üçün əlverişli şansdır. Gənclər bu forumda xüsusi yerə malikdirlər. Məhz onların səyləri nəticəsində bir çox məsələlərə yeni baxış formalaşıb, münasib çıxış yolları tapmaq mümkündür. Gənclər arasında dialoqun qurulması baxımından bu forum böyük əhəmiyyətə malikdir. Forum çərçivəsində gənclər dünyanın narahat edən məsələləri müzakirə etmək üçün müxtəlif iclaslara qatıldılar. Əfqanistanda təhsil almaq çox çətindir. Ölkəmizdə insanlar bu baxımdan böyük əngəllərlə qarşılaşırlar. Mən də çalışıram ki, əfqan gənclərinin problemini dünya ictimaiyyətinə çatdırım. Bu forum məqsədimə çatmaq üçün əvəzedilməz vasitədir. Forumda birgə yaşayış dəyərlərinin möhkəmləndirilməsi, dünyada nifrət çıxışlarının qarşısının alınması, sosial inteqrasiya sahəsində yeni metodların formalaşması, sülhün bərqərar olunması və terrorun qarşısının alınması kimi dünyanı narahat edən məsələlər qabardıldı. Dünyanın müxtəlif yerlərində yaranmış problemlərdən çıxış yolları müzakirə olundu. Belə qlobal miqyaslı hadisənin Azərbaycanda keçirilməsi dünya birliyinin Azərbaycana münasibətini göstərir. Azərbaycan artıq dünyaya öz pozitiv mesajını verir. Belə bir böyük tədbirin Azərbaycanda keçirilməsi, 140-dan artıq ölkənin nümayəndəsinin burada iştirak etməsi bütün dünyaya Azərbaycanın sülh yaratma istiqamətində verdiyi bir töhfədir. Mən düşünürəm ki, indiki dünyanın nə qədər çətin olduğunu, mürəkkəb olduğunu, gərginlikdə yaşadığını siz bildiyiniz üçün